Azərbaycanın ardınca Mərkəzi Asiyanın Türk dilli dövlətləri də Türkiyə ilə hərbi ittifakı gücləndirməyə qərar veriblər. Kanal 13 xəbər verir ki, bu sözləri Axar Aza Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu deyib. O bildirib ki, Qazaxıstan Prezidenti Qasım Jomart Tokayev Qazaxıstan Respublikası Hökuməti ilə Türkiyə Respublikası Hökuməti arasında hərbi əməkdaşlıq haqqında sazişin təsdiq edilməsi haqqında qanunu imzalayıb. Saziş hələ 2018-ci ilin sentyabrın 13-də imzalanıb. Sənədin əsas məqsədi Qazaxıstan və Türkiyə arasında bərabərlik və qarşılıqlı fayda prinsiplərinə əsaslanan uzun müddətli hərbi əməkdaşlığın daha da inkişaf etdirilməsidir. İki ölkə arasındakı qarşılıqlı münasibətlər, hərbi təlim və təhsil birgə təlimlər müdafiə sənayesi, sülhməramlı əməliyyatlar, hərbi elmi və texniki tədqiqatlar və bir sıra digər sahələr kimi hərbi əməkdaşlıq istiqamətlərini ehtiva edir. Bundan iki gün əvvəl isə Özbəkistan Prezidenti Şövkət Mirzəyev də ölkəsinin Türkiyə ilə imzaladığı hərbi maliyyə sazişini təsdiq edib. Türkiyə, Özbəkistan gəncləri üçün də hərbi akademiyalarının qapılarını açacaq. Politoloqun sözlərinə görə, Ermənistan və Rusiyadakı bəlli dairələr buna görə Türkiyənin Turan ordusu yaratdığı haqda harayhəşir salıblar. Adını nə qoyurlar qoysunlar, Türkiyə Azərbaycan başda olmaqla, türk dilli ölkələrlə siyasi, iqtisadi və hərbi inteqrasiyanı gücləndirmək istəyir. Bu istək qarşılıqlıdır. Çünki Azərbaycan, Qazaxıstan və Özbəkistan Türkiyənin hərbi dəstəyi sayəsində təxribatlardan özlərini qorumaq istəyirlər. Bunu Azərbaycanın 44 günlük müharibəsində qazandığı tarixi qələbə də sübut edir.